Değerli izleyiciler, Dreams Parfüm sizleri salamlayır. Bugün sizlere yeni kampanya barədə məlumat verəcəyik. İstədiyiniz növ 30 ml əlavə olaraq qablaşdırma sadəcə 23 manata. Sifariş etməyə tələsin. Hər kəsə salamlar, kanalımıza xoş gəldiniz. Bugün sizlərə günün bürc proqnozunu təqdim edirik. Kanala abunə olmağı, videonu bəyənməyi unutmayın. Xoş izləmələr. Qoç. Gün ünsiyyət üçün əlverişli olacaq. Əgər kömək və dəstəyə ehtiyacınız varsa, onu mütləq alacaqsınız. Səhər hər şey istədiyiniz kimi olmayacaq, başladığınız işləri yarımçıq qoymayın. Ötən həftənin probleminin indi gündəmdə qalan fəsadlarını aradan qaldırın. Yaxın vaxtlarda situasiya intensivləşə bilər. Qəfil işgüzar təkliflər ala bilərsiniz. Günün ilk yarısında yaranan müəyyən anlaşılmazlıqlara rəhmən uğurlu gündür. Nailiyyətlər əldə edəcəksiniz. Enerjili, çevik olun. Həyata keçirilməyə layiq bir neçə ideya var, dostlar da maraqlı təkliflərlə çıxış edəcəklər. Vaxtınızı boşa keçirməyin. Bugün görüləsi işlər çox olacaq, ancaq xırdalıqlara qapılmasanız, hər şeyə vaxtınız olacaq. Kiçik, əhəmiyyətsiz tapşırıqlar başqasına həvalə edilə bilər, şübhəsiz ki, sizə kömək etmək istəyən insanlar olacaq. Nəzəri biliklər əldə etməyə başlaya bilərsiniz. İndi öyrəndiyiniz hər şey, şübhəsiz ki, tezliklə faydalı olacaq. Günün emosional fonu kifayət qədər gərgin ola bilər, bəzi qoçların heç bir səbəb olmadan əhval-ruhiyyəsi pisləşəcək. Özünüzü məmnun etmək üçün nə edə biləcəyinizi düşünün, hisslərinizdə müvəqqəti bədbinlik var, yollarla bağlı gözləntilərinizin sizə gətirəcəyi sürprizi hazır olmalısınız. Bugün qərarlarınızda istəmədiyiniz dəyişikliklər ola bilər. İndi ehtiyat tədbirlərini görməlisiniz. Yaxın ətrafınızdakı insanlar sizə can atacaqlar. Yeni tanışlıqlar istisna deyil. Münasibətlərdə həssas və sayıq olun. Yaşam təcrübəniz karınıza gələcək. Emosiyaların əsiri olmayın. İşlərdə diqqətli məşğul olun, xəyallara dalmayın, illüziyalara qapılmayın. Peşəkar fəaliyyətinizlə bağlı məsələlərdə qətiyyətli olun. Aldığınız dəvətlərdən imtina etməyin. Tək qalmaq istəyəcəksiniz. Səs-küy, tələskənlikdən uzaq durun. Gerçəkdən də mühüm işlərlə məşğul olun. Gələcəklə bağlı planlar qura bilərsiniz. Ancaq bu barədə çox narahat olmağa dəyməz. Tezliklə vəziyyət yaxşılığa doğru dəyişəcək. Sizin üçün yeni imkanlar yaranacaq. Günün ikinci yarısı təhsil, yaradıcılıq fəaliyyəti, eləcə də bəzi mürəkkəb problemlərin həlli üçün əlverişli olacaq. Buğa. Səhər sakit keçməyəcək. Səhər saatlarında vəziyyət ciddi şəkildə gərginləşəcək. Hər şeyin öhdəsindən vaxtında gəlmək üçün tələsməli olacaqsınız. Hər şeylə tək başına məşğul olmaq lazım deyil. Kömək üçün köhnə və yeni tanışlara müraciət edə bilərsiniz, yetərincə sakit gündür. Son həftələrdə reallaşdırmağa çalışdığınız planları həyata keçirə bilərsiniz. Dostlar və yaxınlarınıza yardım üçün müraciət edə bilərsiniz. Çətinliklə qarşılaşdığınızı görən kimi onlar sizə dəstək olacaq, kömək edəcəklər. Xoş xəbərlər alacaqsınız. Gəlirlər istisna deyil, biznes və planlar haqqında danışmaq üçün yaxşı gündür. Siz nəinki çox faydalı şeylər öyrənəcəksiniz, həm də hər şeydə arxalana biləcəyiniz adamları maraqlandıra biləcəksiniz. Çox güman ki, tərəfdaşlardan ibarət komandanız olacaq və onlarla birlikdə demək olar ki, qeyri-mümkün hesab etdiyiniz planı həyata keçirəcəksiniz. Evdə bəzi xırda anlaşılmazlıqlar, xoşa gəlməz hadisələr baş verə bilər. Ola bilsin ki, onlar sizi qısa müddətə narahat etsinlər, amma özünüzə nəzarəti tezliklə bərpa edəcəksiniz. Günortadan sonra verilən qərarlar düzgün olacaq. Günün ikinci yarısında işgüzar tərəfdaşlıq məsələlərini qeyri-formal şəraitdə müzakirə edə bilərsiniz. Axşam saatlarını evdə keçirin. Fiziki və emosional istirahətə ehtiyacınız var. O sizə kömək etməkdən heç bir zaman imtina etməyəcəklər, günün ilk yarısı uğurlu olacaq. Mühüm işgüzar görüşlər və ya danışıqların sonucu pis olmayacaq. Dinamik, aktiv olun. Rəqibləri üstələməyə çalışın. Saatlar keçdikcə mənfi təmayüllərin təsiri güclənəcək. İşdə fikir ayrılıqları və mübahisələr istisna deyil. Ailədəki anlaşılmazlıqların münaqişəyə dönməsinin qarşısını alın.
Kroniki ağrıların keskinleşmesi sizi qorxutmasın. Uzaq səfərə yollanmaq, ağır fiziki işlə məşğul olmaq məsləhət deyil. Özünüzü qoruyun. Planladığınızdan da çoxunu etməyə vaxtınız olacaq. Köhnə dostları görmək imkanı olacaq. Bəzi buğalar əvvəllər onlara əziz olan insanlarla əlaqələri bərpa edəcəklər. Axşam saatlarında uğurlu alış-veriş mümkündür. Əkizlər, bugün həmişəkindən daha çox narahatlıq olacaq. Yaxınlarınızdan birinin köməyinizə ehtiyacı olacaq və siz onları rədd edə bilməyəcəksiniz. Gərgin, çətin gündür. Həftənin ən ağır zamanı da sayıla bilər. Kari işlərə diqqəti yönəltmək asan deyil. Maksimum dərəcədə sərvaxt olun, xırda məsələlər və detalların nəzərdən qaçmasına imkan verməyin. Əks təqdirdə yanlışlıqlar ola bilər, diqqət mərkəzində olmağa hazır olun. Bugün dediyiniz və etdiyiniz hər şey başqaları üçün xüsusilə maraqlı olacaq. Düşünülməmiş sözlər gözlənilməz nəticələrə səbəb ola bilər. Özünüz düzgünlüyünə əmin deyilsinizsə, məlumatı kiminləsə paylaşmamalısınız. Gün gündəlik işlər üçün çətin ki, münasib olsun, çox tez bezəcəksiniz və buna görə səhvlərə yol verə bilərsiniz. Yaxınlıqda mövcud problemlərin həllində kömək etməyə hazır olan bir adam varsa, üz tutun. Yaradıcı yanaşma, təxəyyül tələb edən işlərə diqqət yetirmək sizin üçün faydalı olacaq, tərəfdaşlıqlarda çox cəsarətli olmamalı və işinizi müəyyən dərəcədə götürməlisiniz. Yeni başlanğıclar etmək üçün enerjiniz olsa da, araşdırma xarakteriniz bəzi təşəbbüslərinizi ləngidir. Sizi dəstəkləyən insanlarla münasibətləri korlamayın, mürəkkəb gündür. Əhəmiyyətli olay baş verməyəcək. Yeni təəssüratlara və pozitiv emosiyalara ehtiyacınız var, qıcıqlanmayın, yaxın ətrafınızdakı insanlarla sərt danışmayın. Düşünülməmiş addımlar atmayın. Qəti qərar qəbul etməzdən əvvəl yaxşıca düşünün, daşının. Günün ikinci yarısında təxirəslənməz tədbirlərə başlayın. Səbrli və ehtiyatlı olun. Yaxınlarınızla münasibətlər mina sahəsini xatırladır. Partlayış hər an baş verə bilər və siz də səbəbi bilməyəcəksiniz. Dəyər verdiyiniz insanlar üçün ağrılı ola biləcək mövzuların müzakirəsindən yayının, günün ikinci yarısında yeni layihəyə başlamayın. Geniş miqyaslı işlərin hazırlıq prosesinə start vermək, planları müttəfiqlərlə müzakirə etmək olar. Yaxın ətrafınızdakı insanların verdikləri vədlərə çox inanmayın. Bu adamların arasında çox az şəxs sözlərinin üstündə dura biləcəklər. Bəzi əkizlər səyahət planlarını dəyişdirməli və ya əvvəllər əhəmiyyətsiz və təcili görünən şeylərə diqqət yetirməli olacaqlar. Günün necə keçməsindən asılı olmayaraq, siz sakit və yaxşı əhval-ruhiyyədə qalacaqsınız. Verdiyiniz qərarlar düzgün olacaq. Heç kim sizi çaşdıra bilməz. Günortadan sonra çox işləməməyə çalışın. Bu saatlarda istirahət daha çox önəmlidir. Xərçəng. Gün sizin üçün vacib olan insanlarla ünsiyyət, görüşlər və söhbətlər üçün əlverişli olacaq. Yaxınlarınızla ciddi fikir ayrılıqları üçün heç bir səbəb yoxdur, tamamilə yeni, fərqli işə başlamaq üçün əlverişli zamandır. Bilik və bacarıqlarınızı nümayiş etdirin. Geniş dünya görüşlü olun. Yeni tanışlıqlar istisna deyil. Sizi indiyədək tanımayan insanın rəğbətini qazanmağa çalışın, günün ilk yarısı pis keçməyəcək. Qeyri-adi, gözlənilməz və ya xoşa gəlməz heç bir hadisə baş verməyəcək. Yaxınlarınızın yardımlarınıza və emosional dəstəyinizə ehtiyacı var, onlarla danışıqlardan, təmaslardan boyun qaçırmayın. Sizin üçün xoş olmayan mövzu müzakirə olunsa da, söhbətdən yayınmayın, həyatınızda dəyişikliklər etməyə başlamaq üçün doğru gündür. Kiçikdən başlaya bilərsiniz, ilk uğurları əldə edərək özünüzü daha inamlı və sakit hiss edəcəksiniz. Yaxınlıqda həm əməldə, həm də məsləhətlə kömək etməyə hazır olan insanlar olacaq. Sizi narahat edən şeylər haqqında danışmaqdan qorxmayın. Sizi başa düşəcək və dəstəkləyəcəklər. Nağd maliyyə daxil olmaları və sərfəli sövdələşmələr mümkündür. Hətta əvvəllər bunu etməyən xərçənglər belə kommersiya fəaliyyətlərində uğur qazana biləcəklər. Ancaq özünüzü hər hansı ciddi və uzun müddətli maliyyə öhdəliklərinə bağlamazdan əvvəl diqqətlə düşünməlisiniz. Alış-veriş uğurlu alınacaq. Axşam saatlarında səhhətinizə və xarici görünüşünüzə fikir verin. Sağlamlıq və profilaktiki prosedurlara zərurət duyulur. Normal istirahət edin. Günün ikinci yarısında alış-veriş etmək olar.
Qeyri-adi, orijinal nesneler sizi cəlb edəcək. Aldığınız əşyalara heyfislənməyin. Ünsiyyət üçün münasib zamandır. Sizə əsla bənzəməyən insanlarla da dil tapmağa çalışın. Hansısa məsələlərdə sizə tam əks mövqe tutan insanla təmaslarda diqqətli olun. Bu yaxınlarda mübahisə etdiyiniz insanla barışa bilərsiniz. Bəzi xərçənglər mübahisədə olduqları insanlarla barışacaqlar. Köhnə tanışların yadına düşə bilərsiniz. Amma unutmayın, köhnə adından bəlli, köhnədir. Onların təklifləri maraqlı belə olsa, dinləməyin. Pulla bağlı hər şeydə diqqətli olmağa dəyər. Bugün maliyyə məsələlərində qeyri-ciddiliyə meyilli olacaqsınız. Sonradan boş yerə xərclədiyiniz pullar üçün heyfsilənəcəksiniz. Axşam bir növ iş və ya məktəb layihəsi ilə bağlı xoş xəbərlər vəd edir. Şir. Gün olduqca yorucu, lakin yenə də uğurlu olacaq. Sizin üçün xüsusilə əziz olan köhnə tanışlar və dostlar gözlənilmədən ziyarətinizə gələ bilərlər. İşdə yaranan müəyyən anlaşılmazlıqlara rəhmən qarşınıza qoyduğunuz məqsədlərə doğru sürətlə irəliləyin. Tapşırıqlarla sifarişləri vaxtında yerinə yetirin. Çətin problemləri həll etmək mümkündür. Yaxın ətrafınızdakı insanlarla sürəkli müqayisə etməyin. Əlverişli və münasib gündür. Nəzərdə tutduğunuz işlər, hətta ən cəsarətli planlarınızı həyata keçirə bilərsiniz. Kənar yardımlara ehtiyac duyulmur. Tamamilə yeni işə başlamaq olar. İnformasiyanın minimum həddə olması sizi narahat etməməlidir. Gün çətin ki, tamamilə çətinliklər olmadan keçsin, lakin keçə bilməyəcəyiniz maniyələr olmayacaq. Bir çox çətin işlərin öhdəsindən yaxşı gələcəksiniz. Əvvəllər qazandığınız təcrübə şübhəsiz ki, faydalı olacaq. Əzmkarlığınız vacib bir işdə nəzərə çarpacaq irəliləyiş əldə etməyə kömək edəcək. Çoxları uğurlarınıza diqqət yetirəcək. Qeyri-rəsmi şəraitdə görüşlər sizi bəyənən insanlarla ünsiyyət üçün əlverişli gündür. Romantik bir hekayənin başlanğıcı istisna edilmir. Münasibətlər sürətlə inkişaf edəcək və bunu bəyənəcəksiniz. Duyğularınız sabit olduqda ətrafınızla bağlı hadisələrə qarşı tərəddüd edirsiniz. Yollarla bağlı qazanclar ön plana çıxa bilər. Siz öz skeptik cəhətlərinizi cilalamalısınız, indi ətrafınıza diqqətlə bir şans verməyin vaxtıdır. Təcrübəli insanların məsləhətlərinə qulaq asın. Axşam saatları ümumi işgüzar və ya maliyyə maraqlarınızın olduğu insanlarla ünsiyyət üçün yaxşı vaxtdır. Sırf peşə fəaliyyəti ilə bağlı məsələnin müzakirəsində diqqətli olun. Günün ikinci yarısında kimsəyə fikir vermədən müstəqil çalışın. Yalnız belə olarsa, uğur qazanacaqsınız. Maliyyə fonunda müsbət irəliləyişlər olmayacaq. Gəlirlərdə gecikmələr ola bilər. İşdə vaxtından artıq çalışmayın. Yaxınlarınızın sizə ehtiyacı var, bir qədər istirahət etməyi unutmayın. Romantik təmaslar ümidləri doğrultmayacaq. Təşəbbüskar olun, münasibətlərin normallaşdırılması üçün səy göstərin. Qohumlarını ziyarət etməyə qərar verən şirlər yaxşı vaxt keçirəcəklər. Əgər diqqətinizi ailə problemlərinin həllinə yönəltsəniz, onları tez bir zamanda həll edə bilərsiniz. Qız, bugün üçün böyük planlarınız varmı? Onların həyata keçirilməsini təxirə salmamağa çalışın, müsbət təmayüllərin təsiri güclənəcək. Gün uğurludur. Aktiv davransanız, niyyətinizə çata bilərsiniz. Yaxın ətrafınızdakı insanlara sərt iradlar ünvanlamayın. Təşəxxüs və egosentrizm yol verilməzdir. Planlaşdırdığınız işləri başa vurun. Artıqlaması ilə çalışın, ehtiyatlı və sayıq olun. Günün ilk yarısında münaqişə gərginlik istisna deyil. Bir mənalı olmayan zamandır. Dəyər verdiyiniz insanlarla münaqişə etməyin. Münasibətləri korlamayın. Yaxın ətrafınızdakı insanların könlünü qırmayın, asan olmasa da sakit olmağa çalışın. Xırda işlərə, əhəmiyyətsiz detallara çox diqqət yetirə bilərsiniz. Bu səbəbdən vacib bir şeyi vaxtında fərq etməmək riski olacaq. Ancaq etibar etdiyiniz insanların fikirlərinə qulaq assanız, bir çox problemlərdən qaçmaq olar. Biznes sferasında ciddi dəyişikliklər demək olar ki, olmayacaq. Ancaq son zamanlar çox danışılan məsələlər sizin üçün uğurla həll olunacaq və bu ruhlandıracaq. Şəxsi münasibətlərdə müsbət meyillərin təsiri üstünlük təşkil edəcək.
Yaxınlarınızla ünsiyyət sizi sevindirəcək, qarşılıqlı münasibətlərinizdə ənənəvi davranmağı sevmədiyiniz gündür. İstəkləriniz və həyatınızla bağlı bəzi problemlərlə təkbaşına mübarizə aparmalı ola bilərsiniz. Siz inadkarlığınıza görə uduzmağa namizədsiniz. Başqalarının işlərini müzakirə etmək çox təhlükəlidir. Sözlərinizə diqqət edin. Sirlərinizi bölüşməyin. Son həftələrdə sizi narahat edən problemi günün ikinci yarısında uğurla həll edə bilərsiniz. Parlaq ideyanın həyata keçirilməsi yaşamınızda ciddi dəyişikliklərin əsasını qoyacaq. Fəal olun, süstlüyə qapılmayın. Günün ikinci yarısında yeni sifarişlər və ya tapşırıqlar ola bilər. Şəxsi münasibətlər rəvandır. Münaqişələr yaranmasa da, situasiyanın normallığı ilə bağlı hiss yaranmayacaq. İşlərinizə yetərincə vaxt ayırın. Qısa müddətli səfərlərə yollanmaq olar. Uzun müddətli səyahəti təxirə salın. Səhər bir çox məsələlərin həlli üçün əlverişli olacaq. Bu zaman intuisiyanızı xüsusilə diqqətlə dinləməlisiniz. O, sizə ən yaxşı şəkildə necə davranacağınızı söyləyəcək. Uğurlu alışlar mümkündür. Bəzi qızlar hədiyələr alacaqlar. Tərəzi. Günün başlanğıcı kiçik anlaşılmazlıqlar, bəzi xoşa gəlməz hadisələr olmadan keçməyəcək, narahat, təbəddülatlı, amma maraqlı gündür. Rəğbət bəsəldiyiniz insanla münasibətlərinizdə səmimiyyəti artıra bilərsiniz. Yaranmış problemin həllinə yaradıcı yanaşın. Səhər saatlarında işlər yaxşı olsa da, sonradan axar dəyişir, gün xoş, asan və məhsuldar olacaq. Maliyyə məsələlərini həll etməklə məşğul olan və ya yeni gəlir mənbəyi axtaran hər kəsə uğur vəd edir. Gözlənilməz mənbələrdən pul vəsaitlərinin daxil olması istisna edilmir. Çətin işin öhdəsindən yaxşı gələcəksiniz, yaxın gələcəkdə mütləq sizin üçün nəyin faydalı olacağını öyrənəcəksiniz. Bugün işlərə yeni şəkildə yanaşacaqsınız və bu, tez bir zamanda uğur qazanmağınıza kömək edəcək. Bir çox tərəzilər üçün gün mühüm kəşflərlə bağlı olacaq. Yeni məlumatlar həyatınızı dəyişdirməyə bilər, lakin bu, şübhəsiz ki, mühüm rol oynayacaq. Yaxın ətrafınızla bağlı paylaşımlarınız müsbət inkişaf etdikdə enerjinizin daha da yüksəldiyini hiss edirsiniz. Bugün bir çox kombinasiyaların sizi yoracağını bilə-bilə müxtəlif işlərlə məşğul olacaqsınız. Sizin aktiv dövrünüz var. Kiçik problemlər əhvalı korlaya bilər. Bahalı və mürəkkəb texnikanın sıradan çıxması, dəyərli əşyanın itirilməsi riski var, səliqəli və diqqətli davranın. Gərginliyə qapılmayın. Stres, təbii ki, emosional və fiziki vəziyyətinizə mənfi təsir edir. İstirahət etməyə, dincəlməyə vaxt tapın. Günün ikinci yarısında maliyyə fonu əlverişli deyil. Bədxərclik etməyin, alış-verişdə pullarınıza düşmən kəsilməyin. Ancaq onlar üçün narahat olmamalısınız, ideyalarınızdan birini reallaşdıra bilərsiniz. Ən fantastik planında həyata keçirilmə şansı var, istənilən situsiyadan fayda əldə etməyə can atın. İşgüzar intuisiyanız iti olmalıdır. Əməkdaşlıq edəcəyiniz insanı diqqətlə seçin. Sərmayə obyektində yanılmayın. Anlaşma və sövdələşmələrdə sahib davranın. Sizə məsləhət üçün müraciət edəcəklər. Hətta sizdən təcrübəli insanlar belə sözlərinizdən faydalana bilərlər. Egoist olmayın, amma öz maraqlarınızın təminatını da unutmayın. Axşam saatlarında gəzinti əhvalınızı yaxşılaşdıra bilər. Tezliklə vəziyyət yaxşılığa doğru dəyişəcək. Qərar verməkdə tələsməmək, mühüm görüşləri və söhbətləri bir müddət təxirə salmaq daha yaxşıdır. Tərəziləri günortadan sonra xoş xəbərlər gözləyir. Sizi narahat edən problemlərin öhdəsindən necə gələcəyini yaxşı bilirsiniz. Gələcək planlar üçün möhtəşəm qərarlar verəcəksiniz. İnsanlarla münasibətlər ahəngdar şəkildə inkişaf edəcək. Əqrəb. Çalış, işlərində inadkar ol. Bugün bütün işlərin öhdəsindən tez gələ, mürəkkəb məsələləri dərhal həll edə bilməyəcəksiniz. Müsbət meyllərin təsiri kifayət qədər güclü olacaq. Düşünülməmiş addımlar atmayın, qəfil hərəkətlər etməyin. Planlarınızı köklü şəkildə dəyişməyin. İndiyədək məhsuldar və effektiv çalışdığınız insanlarla tərəfdaşlığı dayandırmayın. İşlərdə daimilik, prinsiplərə sədaqət və qarşınıza qoyduğunuz məqsədlərə çatmaq istəyi təqdir olunması ünsürlərdir. Yalnız qaçılmaz zərurət yarananda borc götürün.
Qəflətən sərtləşən məişət problemləri işdə müəyyən məsələnin həllinə mani olacaq. Sakit gündür. Enerjiniz çoxdur. Səylərinizi effektiv səmtə yönəldin. Günü bütünlüklə başqalarının problemlərinə həsr etmək yanlışlıq olardı. Belə davranış mütləq şəkildə inciklik və anlaşılmazlıqlara səbəb olacaq. Bugün vacib bir şey haqqında açıq danışmaq istəyəcəksiniz. Səmimliyiniz ətrafınızdakı insanların çox xoşuna gələcək. Bundan əlavə, onun sayəsində əvvəllər çoxlu mübahisələrə səbəb olan bir məsələ həll olunacaq. Anlaşılmazlıqlar keçmişdə qalacaq və əvvəllər gərgin inkişaf edən münasibətlər daha yumşaq olacaq. Təlaşdan qaçmağa çalışın, sadəcə olaraq düzgün davranmayan insanlardan uzaq durun. Başqalarına güvənmədən hər şeyin öhdəsindən tək başına gəlməyə çalışsanız, işləriniz daha asan olacaq. Günün ikinci yarısında yaxınlarınızın sizdən təvəqqə etdiyi işi yerinə yetirməklə yardımları sonuclandırın. Sentimental olmayın. Əks təqdirdə sevdiyiniz insanı təəccübləndirə bilərsiniz. Dəyər verdiyiniz insanların etimadını qazanmağa çalışın. Bu işlərin öhdəsindən sizdən yaxşı kimsə gəlməyəcək. Qohumların qəfil viziti, uşaqlıq dostları ilə görüş ola bilər. Dürüst davranış modelini seçin. Ünsiyyətdə aktiv olun. Amma kiminsə sizdən sui-istifadə etməsinə imkan verməyin. Lakin qarşıya qoyulan məqsədlərə çatmaq üçün məqsədyönlülük və əzmkarlıq tələb olunacaq. Biznesdə heç kimdən kömək gözləmədən öz gücünə güvənmək daha yaxşıdır. İnsanlara nə isə izah etməyə, mübahisə etməyə və inandırmağa çox vaxt sərf etməməlisən. Tək istirahət etmək sizə görə deyil. O xatan. Sizi xoş gün gözləyir. İntuisiya sizə nə etməli olduğunuzu söyləyəcək. Əvvəllər arzu etməyə belə cəsarət göstərmədiyiniz məqamlar indi reallaşa bilər. Situasiyanın yaxşılaşmasını gözləməyin. Fəal olun, hərəkətə keçin. Qətiyyətli və ötkəm olun. Niyyətinizə çata bilərsiniz, şanslar az deyil, qarşınıza qoyduğunuz məqsədlərə çatmağa çalışın. Ağır və məşəqqətli iş perspektivi varsa belə geri çəkilməyin. Ruhdan düşməyin, keçmişdə sizə yaxşı məsləhətlər verənlərə diqqətlə qulaq asın. Bugün sizə ən necə davranacağınızı, indi nəyə diqqət yetirməli və nəyi təfirə salmağınız lazım olduğunu söyləyəcəklər. Təfribatlara boyun əyməsəniz və soyuqqanlı davransanız, işgüzar münasibətlər yaxşılığa doğru dəyişəcək. Bu, çoxlarında yaxşı təəssürat yaradacaq. Maliyyə məsələlərində diqqətli olmağa dəyər. Alış-verişə və sövdələşmələrə tələsməmək, lazımsız yerə çox xərcləməmək daha yaxşıdır. Uğurlu təsadüflər sizə maraqlı fikirlər verəcəklər. Hadisələrin arxasında müxtəlif səbəblər axtararkən olduğunuz yerdən çox uzaqlaşırsınız. Emosional bağlılığınız sizi məcbur etməkdən daha çox yanlış qərarlar qəbul etməyə səbəb olur. Bəzi görüşləriniz müsbət nəticə verəcək. Yaxın ətrafınızdakı insanların öz problemlərinin çözümünü sizə həvalə etmələrinə imkan verməyin. Sizin hesabınıza işlərini həll etmək istəyənlərin sayı az deyil. İşgüzar görüşlər yaxşı nəticə verəcək. Seminar, konferans və ya toplantıda iştirakda fayda var. Günün ikinci yarısında alış-verişdə pul xərcləmək istəyi çox güclü olsa da hisslərinizə hakim olun. Gözəl, amma gərəksiz əşya almayın. Qənaətlə davranın, bədxərclik etməyin. Axşam saatlarında aktiv istirahət edin. Səfər, habelə planlaşdırılmamış səyahət pis alınmayacaq. Yaşam potensialınızın səviyyəsi çox aşağı düşəcək. Səhhətinizdə ciddi problemlər istisnadır. Adi günlərdən fərqli olaraq daha tez yorulacaqsınız. Axşam saatlarında ağır işdən uzaq durun. Ağır yük qaldırmayın. Siz həqiqətən maraqlı bir şey edəcəksiniz və bu çox adamı məmnun edəcək. Eyni zamanda siz çox şey öyrənəcəksiniz. Tezliklə faydalı olacaq biliklər əldə edə biləcəksiniz. Bəzi oxatanları qeyri-adi görüşlər gözləyir. Bu görüşlərdən sonra dostluq və ya romantik münasibətlər başlaya bilər. Bugün alış-veriş üçün möhtəşəm gündür. Tələsməyin. Bir neçə variant arasından ən yaxşısını seçin. Gün ev işləri üçün də münasibdir. Oğlaq. Xırda problemlərdən narahat olmamağa çalışın. Bugün emosional fon xüsusilə gərgin olacaq. İfrat aktivlik məsləhət deyil. Yeni, geniş miqyaslı işə başlamayın. Konkret layihəni ixtisara salmaq mümkündür.
Vədlər verməyin, öhdəliklərə boyun olmayın. İşdə durumu real dəyərləndirin, səhər saatlarında yaranan çətinliklərin öhdəsindən sürətlə gəlin. Problemləri tez çözün. Saatlar keçdikcə müsbət təmayüllərin təsiri artacaq. Pis gün deyil. Bir zamanlar dəyər verdiyiniz və ya rəğbət bəslədiyiniz insanla qəfil görüş ola bilər. Günün ikinci yarısında xatirələr sizi təbdən çıxara bilər. Özünüzü ələ alın. Maliyyə baxımından yaxşı gündür. Mümkündür ki, qazancınız olsun. O cümlədən gözlənilməz mənbələrdən maraqlı hədiyələr ala, sərfəli sövdələşmələr bağlaya bilərsiniz. Cazibədar iş təklifləri istisna edilmir. Lakin müsbət tendensiyaların təsiri digər sahələrdə də nəzərə çarpacaq. Səfərlər yaxşı nəticələnəcək və yola hansı məqsədlə çıxmağınızın heç bir əhəmiyyəti yoxdur. İnsanlarla yaxşı anlaşacaqsınız, çoxlarına yanaşma tapacaqsınız. Ona görə də işgüzar danışıqlar uğurlu olacaq. Yaxınlarınızla ümumi dil tapmaq çətin olmayacaq. Axşam ailə tədbiri, ev məclisi üçün münasib zamandır. Səfər və ya səyahət istisna deyil. Bir neçə saatlik yoldan sonra da ciddi yorğunluq hiss etməyəcəksiniz. Axşam saatlarını açıq havada keçirin. Başqalarının illüziyalarının qurbanına çevrilməyin. Belə mübahisənin yaxınlarınızla münaqişəyə çevrilməsinə imkan verməyin. Sakit və soyuqqanlı olun. Mənfi emosiyaların məntiqi üstələməsi arz olunmaz ssenaridir. Əsəb gərginliyinin əsas səbəbi sadəcə yorğunluqdur. Başqa vaxt sadəcə diqqət yetirməyəcəyiniz şeylərdən narahat ola bilərsiniz. Günün ilk yarısında yaxınlarınız sizi başa düşməyəcək, dəstəkləyə bilməyəcəklər. Ancaq sonradan onlarla ünsiyyət müsbət istiqamətdə köklənmənizə kömək edəcək. Gün aşiq oğlaqlar, eləcə də ilk görüşə gedəcək oğlaqlar üçün əlverişli olacaq. Dolça. Vacib və çətin vəzifələri öz üzərinə götürməkdən çəkinin. Bugün çox yaxşı işlər görəcəksən. İntuisiya o qədər dəqiq olacaq ki, onun sayəsində çoxlarını çaşdıran suallara cavab tapacaqsınız. Siz başqalarından əvvəl bəzi faydalı məlumatlar ala bilərsiniz. Ondan necə istifadə etmək də sizin iradənizə bağlıdır, uğurlu təsadüflər istisna deyil. Çoxdan bəri həyata keçirmək istədiyiniz planı reallaşdırmaq imkanları var, əlverişsiz şərait, bədxahlar və rəqiblərin məkirli addımlarına fikir verməyin. Güclü rəqiblərlə qarşılaşmada belə geri çəkilməyin. Uğursuz situasiyada da qalib ola bilərsiniz, günün ilk yarısından etibarən işlər pis alınmayacaq. Əsas məsələ odur ki, emosional fon stabil olmayanda münaqişə yaratmayın. Qıcıqlı davranmayın. Qohumlarınız və ya ailə üzvlərinizdən biri barədə xəbər sizi sevindirəcək, gün məşğul və olduqca yorucu olacaq. Mümkündür ki, əvvəllər planlaşdırılan işlərlə deyil, tamamilə yeni işlərlə məşğul olacaqsınız. Və bu sizi məmnun etməyəcək. Hərçənd mürəkkəb problemləri həll etməli olsanız da, onların öhdəsindən mükəmməl gələcəksiniz. Bu, dostlarınıza, köhnə tanışlarınıza, vaxtilə əməkdaşlıq etdiyiniz insanlara kömək edəcək. Özünüzdən və ya başqalarından mümkün olmayanı tələb etməyin. Başqalarının zəif tərəflərinə göz yumun. Bu yanaşma bir çox xoşa gəlməz məqamlardan qaçmağa, sizin üçün əziz olan insanlarla yaxşı münasibət saxlamağa imkan verəcək. Peşəkar fəaliyyət müstəvisində yeni imkanlar yaranacaq. Buna görə bir zamanlar yaxşılıq etdiyiniz insana minnətdarlıq edin. Günün ikinci yarısında aldığınız məlumatlar pis olmayacaq. Şəxsi münasibətlərlə bağlı təcrübəniz zənginləşəcək. Həmin təcrübə az sonra karınıza gələ bilər. Axşam saatları alış-veriş üçün münasibdir. Yaşam potensialınızın səviyyəsi yüksək olacaq. Yorğunluq hiss etməyəcəksiniz. Gərgin iş və ya yerinə yetiriləsi tapşırıqları qulaq ardına vurmayın. Axşam saatları aktiv istirahət üçün əlverişlidir. Gün ünsiyyət üçün əlverişli olacaq. Sevdiklərinizlə nəyisə razılaşdırmaq, yeni tanışlarla anlaşmaq sizin üçün asan olacaq. Bəzi dolçalar uzun müddət bəyəndikləri, lakin əvvəllər kifayət qədər uzaq olduqları insanlarla dostluq edəcəklər. Balıq. Çox fərqli insanlarla ortaq dil tapmaq sizin üçün asan olacaq. Özünüzü düzgün aparsanız, tənqidi yanaşanlarda belə yaxşı təəssürat yaradacaqsınız. Əvvəllər rəsmi olan münasibətlər bir qədər rahatlaşacaq.
Ən böyük çətinlik emosional fonun əlverişsiz olmasıdır. Hətta ən sakit halda davransanız da deyilənlər sizi təbdən çıxara bilər. Təxribata uymayın, soyuqqanlı olun. Ünsiyyət çevrənizi məhdudlaşdırın. İnsanlara həddən artıq inanmayın. Fırıldaqçılar və saxtakarlar etimadınızdan sui-istifadə etməyə çalışacaqlar. Sevdiyiniz insanla bağlı şübhələr yarana bilər. Həmin şübhələrin nə dərəcədə əsaslı olduğu bir qədər sonra bilinəcək. Ona görə özünüzə və dəyər verdiyiniz insana əzab verməyin. Bugün başqalarının nə düşündüyünü təxmin etmək sizin üçün asan olacaq. Bu, işgüzar danışıqlarda kömək edəcək və münaqişələrdən qoruyacaq. Etibarlı müttəfiqlər tapmaq mümkün olacaq. Bəzi balıqlar bugün gələcək işə götürənləri və ya iş ortaqları ilə görüşəcəklər. Maliyyə məsələlərində diqqətli olmaq lazımdır. Böyük sövdələşmələrə girməzdən əvvəl iki dəfə düşünün. Alış-verişə tələsməmək daha yaxşıdır, xüsusən də vacib olmayan əşyalardan söhbət gedirsə. Amma romantik münasibətlər baxımından gün çox yaxşı olacaq. Sevdiyiniz insanla ünsiyyət son dərəcə xoş alınacaq. Maraqlı işlə məşğul olsanız, pozitiv emosiyaların sayı az olmayacaq. Maraq və məqsədlərinizi bölüşəcək insanla tanış ola bilərsiniz. Sizi qıcıqlandıran insanlarla təmaslardan uzaq durun. İstənilən məsələ ilə bağlı sizə nöqsanlarınız və çatışmazlıqlarınızdan bəhs edən insanlarla əlaqələri zəiflədin. Reallıq hissini unutmayın. Planlaşdırılmamış səfərə yollanmayın. Gün səyahət üçün münasibdir. İstər iş, istərsə də sadəcə əylənmək, mənzərəni dəyişmək çıxdığınız yol uğurlu olacaq. Günün ikinci yarısı bəzi qeyri-adi ideyalar, eləcə də iş üçün yeni planlar gətirəcək. Bəzi balıqlar artıq nə istədiklərinə qəti şəkildə qərar verə biləcəklər. Videonu bəyənməyi, kanala abunə olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkürlər.